Salam değerli izleyicilerimiz, hoş görürüz sizi her yeni gündə. Xırdalan şəhərində Avçı villaların arxasında bir mərtəbəli, iki otaqlı, tam təmirli sizə ev təqdim edirəm. Sizə təqdim edəcəyimiz ev bu evdir. İndi isə daxil olaq evimizin içərisinə, ətraflı məlumatı sizə oradan verək. Dəyərli izləyicilərimiz, evimizin giriş hissəsidir. Giriş hissədə belə bir mətbəx yığılıb. Mətbəx mebeli evdə qalacaq. Solda gördüyünüz qapı sanitar qovşaq, sağda qapı qonaq otağı, qonaq otağından isə yataq otağına keçiddir. İlk növbədə sanitar qovşağı çəkib göstərirəm sizə. İki otaqdan ibarətdir, dəyərli izləyicilərimiz. Onu da qeyd edim ki, evimiz həyətsizdir. Yəni, evin həyəti yoxdur. Birbaşa daxil olduğumuz hissə, qapıdan daxil olaraq, mətbəxə daxil oluruq. Gördüyünüz kimi belə bir gözəl mətbəx mebeli var. Burada isə qonaq otağıdır. Işıqlı evdir, pəncərlərin qarşısı açıqdır. Kiçik büdcəli üçün çox gözəl bir evdir. Dəyərli izləyicilərimizin, evimizin qiyməti 25.500 manatdır. Burada isə yataq otağı. Kiçik bir yataq otağı. Baxın, belə bir qonaq otağı. Qonaq otağından da keçirsən yataq otağına. Əsas girişdə mətbəx yerləşir. Çox gözəl bir ərazidədir yerləşir. Satış qiyməti 25.500 manatdır. Diqqətinizə görə minnətdaram. Növbəti çəkilişdə görüşərik.